Təxribat o qədər də gözlənilmir, amma səhlənkarlıq ola bilər. Kimin səhlənkarlığı? İşçilərin. Kimsə, cavabdır şəxslərin. Bəlbatım yox. Vaxtında texniki profilaktik işlərin görülməməsi. Belə bir şey üçün bir səhlənkarlıq. Sizcə təxribat ola bilər? O da ola bilər. Bəs... O da ermənilər tərəfindən, o dəyişlər tərəfindən o da ola bilər. Yəni onu da... Səhlənkarın uzbatındandır, yəni qoruyucular normal qorumalıydı. Düşünürəm ki, bəli, bizim öz səhlənkarlığımızın uzbatındandır. Yəni, həm burada gözləyənlər, axıranlar, həm də ki, ola bilsin texniki işçilər, ola bilsin nəsə çatışmazdı. Amma əgər onun müəssisəni qoruyanlar varsa, biraz diqqətli olmalıydı. Ona görə ki, elə cəmaat 2 saatdə olsa, bu virtual aləmdən öz aləmimizə qayıtdı. Sizcə təxribat ola bilərmi ya bu işçilərin kəsində? Sizə təxribat ola bilər? Partlayış olub deyir, şeydə, nədə onun adı, minge çevirdi. Gecə kəsildi, səhər-səhər verdilər, normaldır, yaxşı. Problem olmadı ki? Yox, yox, heç problem. Bu insanları bu qədər incitməklərimlə bağlı bu aləti, bunları çox duyuram ki, bu ölkədə ancaq elə minge çevirdən asılı yer aldı. Niyə? Başqa enerji mənbələri, alternativ enerji mənbələri ölkədə inkişaf edilərmir ki, Azərbaycanın əhalisi də bunun dilində bu vəziyyətlə üzləşibdir. Metronun içindən çıxan insanlar halsızlaşıb, ürəyə gedənlər, xəstəxanalıq olanlar var. Halbuki enerji mənbələri üzrə agentlik var ki, alternativ enerji mənbələri üzrə onlara ötən illər ərzində 1 milyarda yaxın vəsaitin ayrıldığı 987 milyon vəsait ayrılıb ki, alternativ enerji mənbələri inkişaf eləsin. Han Azərbaycanda külək enerjisi, günəş enerjisi ki, bugünkü gündə də Azərbaycan əxalı, əhalisi bu vəziyyətə çəkir. Vəziyyət çox pisdir, metro dayanıb gördüyün kimi, yəni şəhər qarışıb həqiqətən, iflic olub, çox iflic vəziyyətdədir. Heç nə, indi mən də Zabrata getməliyəm, təki Nərmanovda işim vardı, ona görə gəlmişəm. Bugün taksilərin bayramdır, yəni bugünü tarixə taksi bayramı kimi qeyd eləmək lazımdır. Çünki mən də indi məcbur Zabrata evimə taksi ilə gedirəm, çünki avtomobilim yoxdur. Hansı? Mən gəlirəm Sabuncudan, gəldim metro işləmədi, düşdüm aşağı, yaşlarda bir də qayıtmışam. Nədən avtobus basabas, taksi gedirəm, yarım. Çətinlikdir də. Problem oldu ki, qardaş, Azər istilik təhsisat, həmçinin Mingəçevir su elektrik stansiyası və yaxud da istilik elektrik stansiyası partlayış olub işləmir. İşləmə görə 8 blok var, 4-ü işləməlidir, 4-ü əlavə boş blokdur. 14-ü də qoşulmayıb, heç bir işləmir. Birinci və 4-cü blokda problem var, ondan sonra 2 gündə əziyyət çəkilir. Var, çox da adam içəridə. Ay, orada nə qədər basa-bas bütün şey. Bəs adamlar necə çıxır orada? Nəfəsimiz kəsildi içəridə. Bəs köməyini göstərən var sizə orada adam? Qonşular göstərirdi. Gedə o şahı seçə. Qazalı, 3-4 nəfər qalır.